Biz uşaq olanda belə deyildik. Hamını, hər şeyi sevə bilirdik. Ağzımızdan çıxan güllə səsinə yumub gözümüzü ölə bilirdik. Biz elə ölümü belə bilirdik. Böyüdük, nənələr, babalar öldü. Böyüdük, doğmalar, əzizlər öldü. Böyük ürəklilər, təmizlər öldü. Biz uşaq olanda belə deyildik. Ağlasaq üzümüz təmiz olardı. Qışqırıb ağlamaq çağırış idi. Böyüdük, ağlamaq yalvarış oldu. Biz uşaq olanda baharda hər gün nə tez soyuq düşdü, nə tez qış oldu. Biz uşaq olanda Allah babaydı. Onu da bir qurada çevirdik. Ən böyük doğmanı yada çevirdik. Böyüdük, sevgimiz qorxuya döndü. Biz axı Allah'ı baba sevirdik.